Salam, hər vaxtınız xeyir. Seyid Əzim Şirvaninin yaradıcılığı haqqında sizə məlumat verəcəm. İmtahana az qalıbdı. Tez-tez təkrar keçəcəm. Bunun yaradıcılığına lirik şeirlə başlayıbdı. Lirik və epik növdə əsərlər yazıbdı. Deməli, lirik epik növdə əsərlərini yazmasını bir çox sənətkarlarda görmüşdük. Əruz vəznində əsərini yazıb. Seyid Əzim Şirvani və Ədən yadda saxlayın ki, yalnız əruz vəznində yazıbdı. Füzuli ədəb məktəbinin davamçısı olubdu. Deməli, Füzuli necə yazıbsa, eyni ilə Seyid Əzim Şirvani də eyni yazıbdı. Lirik növ, epik növ, lirik əruz vəzni. Maarifçilik ənənələrini davam etdirənlərdəndir. Çünki 19-cu əsr Azərbaycan ədəbiyyatında yaşayıb yaradan sənətkarlarımız maarifçilik dövründə yaşayıb yaratmışdılar. Baxın, Seyid Əzim Şirvani də 19-cu əsrdə yaşayıb yaratmışdı. Yəni yeni dövr Azərbaycan ədəbiyyatının ikinci mərhələsi. Bədii yaradıcılıqla yanaşı elmi publisistik, pedaqoji fəaliyyətlərdə məşğul olubdu. Uşaqlar üçün yazılmış dərslik müəllifidir. Rəbul Əftal Uşaqların Baharı. Satirik poeziyanın tanınmış simalarındandır. Bənd və beytdən istifadə edibdir. Gəlin indi yaradıcılığına keçək. Yaradıcılığa təxminən 50-ci illərdə başlamışdı. Füzuli ədəb məktəbinin dedikcə davamçılarından biridir. Məhəbbət yaradıcılığında əsas yer tuturdu və həmin məhəbbət mövzusunda yazdığı əsərləri qəzəl janrında yazmışdı. O deyirdi ki, məhəbbət insanı ucaldan, saflaşdıran, kamilləşdirən ali bir hissdir. Daha sonra həmçinin klassik aşıq obrazlarından kamil və cəfakeş sayırdı. Yəni şair öz aşıq obrazını digər yaradanlardan, digər aşıq obrazlarından kamil və cəfakeş sayırdı. Naxuni qəmlə bizi Fərhada nisbət etməyin. Kim yıxar bir gündə 100 minə büsütün düşəməz. Deməli burada şairin mövhumatı, dini, xurafatı tənqid edən, həyatın gözəlliyinə zövq almağa, faydalanmağa səsləyən qəzəlləri də var idi. Deməli, Seyid Əzim Şirvani maarifçi sənətkar kimi tanınmışdı. Elmin təhsilinin əhəmiyyətini, faydasını əks etdirən əsərlər var idi. Mədəni geriliş bütün yaradıcılıq boyu düşündürən məsələlərdən idi. Deməli, Seyid Əzim Şirvani Əkinçi qəzetində də bir çox əsərlərini çap etdirmişdi. Burada insanları maarifçiliyə səsləyirdi. Avvamlığın törətdiyi bəlaları açıb göstərmişdi. Deməli, onun Əkinçi qəzetində çap etdirdiyi əsərlərdən biri də deməli, Qafqaz müsəlmanlarına xitab şeiridir. Mən demişdim, Qafqaz müsəlmanlarına xitab əruzun hansı bəhrindədir? Xəfif bəhrində yazılmışdı. Daha sonra onun təlim-tərbiyə haqqında şairin mütərəqqi ideyalarını əks etdirən qiymətli əsərlərdən biridir ki, həmin əsərlərdə öyüd və nəsihətlər öz əksini tapmışdı. Daha sonra onun Rəbul Əftal Uşaqların Baharı, bu isə kitab idi, əxlaqi didaktik məzmunda idi. Deməli, bu kitabda uşaqları elmin, biliyin təbliği var idi. Məktəbə mədəniyyətə çağırış var idi burada da. Daha sonra Seyid Əzim Şirvani dedik ki, epik növdə də yazıb. Onun epik növdə təmsilləri var idi. Eşşək və arılar təmsili, Qasım bəy Zakirində təmsilləri olduğu kimi, deməli, bunun da təmsilləri vardı ki, bu hansı təmsil oldu? Eşşək və arılar təmsilini yazıbdı. Daha sonra mənzum hekayələr yazıbdı. Əxlaqi, tərbiyəvi məsələləri ön plana çəkibdi. Daha sonra mənzum hekayələr dedik. Həmin mənzum hekayələri daha çox xalq nağıllarından, daha sonra Molla Nəsrəddin lətifələrindən, Azərbaycan və fars klassiklərindən tərcümə iqtibas yolu ilə əldə edibdi. Deməli, o hekayə yazanda xalq ədəbiyyatından bəhrələnibdi. Satirik əsərləri də ədəbiyyatımızda daha qiymətli olmuşdu. Onun satirik əsərlərində nələr pislənilirdi? Rüşvətxorluq, ikiyüzlü mollalar, zalım mülkədarlar, şəriət məhkəmələrinə başçılıq edən səviyyəsiz qazılar. Deməli, onun satirik planda yazdığı əsərlər Şirvan bəyləri haqqında əsərini deyə bilərik. Daha sonra onun müctəhidin təhsildən qayılması, ruhanilik təhsili adlı əsərləri də vardı ki, burada da yalançı ruhanilər, səmərəsiz ruhanilər təhsili pislənmişdi. Yəni, bax, Seyid Əzim Şirvani ruhaniləri pisləmişdi. Seyid Əzim Şirvani ruhaniləri pisləmişdi. Onun realist əsərlərindəki müasirliyi bir mühüm səbəbi də elə bu idi. Dedik ki, Seyid Əzim Şirvanidən biz nə öyrəndik? Qafqaz müsəlmanlarına xitab təlim-tərbiyə haqqında hansı qəzetdə? Əkinçi qəzetində çap elətdirmişdi. Uşaqların Baharı kitabı var idi. Təhsilə çağırış vardı. Təmsili vardı. Eşşək və arılar. Mənzum hekayə yazmışdı. Nədən faydalanmışdı?
Molla Nəsrəddin lətifələrindən, xalq nağıllarından, Azərbaycan və fars klassiklərindən tərcümələr edərək hekayələr yazırdı. Satirik əsərləri Şirvan bəyləri haqqında idi ki, burada ikiyüzlülük, zalım mülkədar, rüşvətxorluq pislənirdi. Ruhanilik təhsili, müctəhidin təhsildən qayıtmasında isə yalançı ruhanilər pisləmişdi. Gəlin qışqılı tez təkrar keçək. Bunun izahını mən yerləşdirmişəm. Həmin izah kanalda baxın. Mən tez üstündən keçəcəm təkrar olaraq. Seyid Əzim Şirvan qışqılı əsərində müraciətlə başlamır, amma sonda Zahidə müraciət var idi ki, deyirdi ki, sən bu sirlərdən agah ol ki, quru çubuqda olan tardakı o səs nədir? Deyir, həmin səs gələndə, tardan həmin səs gələndə bizim vücudumuz qarət olurdu. Deyir, sən pərdəni açma, hər pərdədə 100 sir var. Deyir, müğənni tarı niyə qucağından qoymur? Deyir və o xanə bərənzadələrin deyir ki, qucağından düşmür. Burada ev yıxan deməkdir, amma burada müsbət mənada ev yıxan deyil. Yəni musiqinin gözəlliyi o qədər ki, hətta insanın evini yıxar, amma müsbət mənadadır. Deyir, kim ki huşu ilə qulaq assa, huşu gedəcəkdir. Deyir, sən qulağındakı qəflət pambığını çıxar ki, sən bütün sirlərdən bərxudar olasan, sənə aydın olsun. Deyir ki, müğənninin nəfəsini İsa'nın nəfəsinə bərabər tut. Burada İsa'nın nəfəsi ölüləri dirildən mənasındadır. Yəni müğənninin də deyir nəfəsi ölünü dirildir, bərabər tut. Deyir, sən özünü seyr elə. Deyir, sən özünü canlandır və ruh aləmini seyr elə. Deyir, qəmin əsri olma. Deyir ki, sən musiqidəki o zilibəmi eşit. Deyir, əgər sən ağıllı insansansa, aqilsənsə, deyir, dünyanın qəmini çəkmə. Deyir, sən həvəsə gəl, sən musiqi ilə dünyaya hasar çək. Mən yəni bunun izahını yerləşdirmişəm. Ümumi təkrar eləyirəm. Yəni özünüz həmin izaha bir dəfə baxın zəif olsanız. Deyir, musiqi məclisi gərəkdir ki, başa düşən insanlardan olsun. Deyir, kim ki zövq əhli deyil, musiqini başa düşmürsə, onları daş hesab elə. Deyir, Davud, yenə dini şəxsiyyəti işarə var. Deyir, necə ki Davudun təsirli səsi cansız əşyaya nə eləyə bilməz, əsər etməz də bir növ. Deyir ki, mənalı söz eşitmək insanı böyük edər. Süxən, yəni mənalı sözlər. Zahidə müraciət var. Deyir, Tanrıya bax, bu məclis dərk edənlərin məclisidir. Deyir, Zahid, sən tarı qadağan olunmuş alət demə. Çünki bu böhtandır. Zahidlər deyirdi ki, musiqiyə qulaq asmaq günahdır. Deyir, bu böhtandır da, yəni boş-boş danışma. Deyir, sən şərabı gör, Saqi, şərab paylayana bax. Deyir ki, cənnət bulağıdır. Cümləsi pərtöv rüsxəri sübhandır bu. Cənnətdəki bulaqdır, orada xidmət edənlərdir. Deyir, bunlar da alqışlanmalı üzün işığıdır. Deyir ki, şərabdakı haqq nurunu gör, səhvinə görə üzr istə. Yəni Zahidə deyirdi. Yadınızda qalsın ki, bu satira deyildi. Yaxşımı? Yadda qalar bu satira deyildi. Daha sonra qışqıl müxəmməs janrında yazılmışdı. Qışqıl əruzun rəməl bəhrində yazılmışdı. Rəməl sözün mənası ağır-ağır ləngərlənə yerimək deməkdir. Həm də bu şeir təmkinlə oxunurdu, xoşa gələn özəl ahəng yaratmışdı. Amma yadımızda qalsın ki, burada satira yox idi. Şeirdə alınma sözlər çox idi. Bunlara baxmayaraq çağdaş oxucu bu əsəri maraqla oxuyur və başa düşürdü. Əsərin ideyası nə idi? İnsanlar musiqidən zövq almaq, musiqinin haram onu dinləməyi günah sayan mənəvi əsərət təbliğatçılarının yalancı zahidlərin deyil sözünə inanmayın, onlar əfsanədir. Müxəmməs deməli burada müraciətlə başlayır, sonda Zahidə xitab olunur. Və şeirin məktəb dərsində verilən hissədə şairin adı çəkilməmişdi. Bax, burada şairin adı çəkilməmişdi. Şeirdə müraciətlə başlayır. Quşqıl, ey ki bilirsən özünü, Vaqifcar deyir ki, hər işləri bilən insan. Bax, görürsünüz, burada müraciətlə başlama var. Və sonda da Zahidə bir müraciət olunması var. Müxəmməs kimi qafiyələnir. Hamısı A, sonra B, A, C A şəklində müxəmməs kimi qafiyələnmə də özünü göstərir. İctimai məzmun daşıyırdı. Daha sonra burada neyin nalə çəkməsi, burada metafor nümunəsi işlənibdir. Burada deyirik, ney nalə çəkir. Bu insana aid bir xüsusiyyətdir. Daha sonra inversiyadan, bənzətmələrdən istifadə olunubdur. Şeirdə dini şəxsiyyətlər olaraq İsa Davudun adı çəkilmişdi. Daha sonra deyə bilərik ki,
Dedik ki, bu əsər müraciətlə başlayır. Başqa hansı əsərlərdə müraciət var idi? Yadınızda qalsın. Badi Səba, Mənim dərdi dilimdə Badi Səbaya da müraciət var idi. Daha sonra Qafqaz müsəlmanlarına xitab şeirində də müraciət var idi. Həmçinin gənclərə nəsihət şeirində də fitnə törətmə ey fitnəkar cavan deməklə orada da müraciət var idi. Daha sonra məktəb dərsində Orfeyin əsarətində danışdığı üçün verilən bu hadisədən və obrazdan şeir danışılmır. Burada Orfeyin adı çəkilsə, Orfeydən nəsə əfsanə desə yanlışdır. Bu sadəcə təhlil hissəsindədir. Deməli İsa peyğəmbərin adı başqa harda çəkilibdir? Dəhnamə əsərində çəkilibdir. Daha sonra Leyli və Məcnun əsərində də İsa peyğəmbərin adı çəkilibdir və onunla oxşar xüsusiyyət ola bilər. Bax burada Seyid Əzim Şirvaninin Qafqaz müsəlmanlarına xitab şeirinə baxanda burada nəyi görürük? Demişdim ki, xitab şeirindən xəfif bəhrində yazılıbdır. Bu xəfif bəhrində yazılıbdır. Burada da lirik növdədir. Xəfif bəhrindədir. Məsnəvi kimi qafiyələnibdir. Rahat qafiyə quruluşundaydı. Əxlaqi didaktik məzmun daşıyırdı. Əkinçi qəzetində çap olunubdu bu şeir. Əkinçi qəzetində çap olunubdu. Həsən bəy Zərdabiyə müraciət şair bu şeiri özünü Qafqaz müsəlmanlarının məktub şəklində yazıb. Həsən bəy Zərdabiyə bunu məktub şəklində yazıb göndərmişdi. Daha sonra doğma xalqının düşmənlərinin qəzəb, nifrətlə ifşa etməklə yanaşı mütərəqqi ideyalarda təbliğ olundu və yadınızda qalsın ki, bu şeirdə satirik üslub yox idi. Seyid Əzim Şirvani satirik üslubda yazmayıbdı. Deməli, burada Qafqaz əhalisinə müraciətlə başlayırdı. Salam deyirdi Qafqaz əhalisi, xeyirli işlər görən insanlara salam deyirdi. Daha sonra hörmətli adamları salamlayırdı birinci. Daha sonra deyir ki, biz zəlil xar olmuşuq, günü-gündən hörmətdən düşürük. Bu qədər dərd kim olur? Deyir ki, bu dərdlərin səbəbi insanların elmsiz olmasıdır. Deyir ki, nadanlıq dərdi bir bəla adlandırırdı. Onun dərmanı da elm olduğunu. Deməli, problem və problemin həllini verirdi. Bunun geniş izahını mən yerləşdirmişəm. Kanaldan baxa bilərsiniz. Daha sonra burada deyir ki, çox qəribə bir şeydir ki, bir insan xəstə olsa, naxoş yatsa, həkim tapılar, gələr onun dərdinə dərman edər. Amma deyir ki, indi İslam milləti naxoşdur. Ona bir dənə dərman, dərd eləmək lazımdır. Daha sonra burada nədən danışırdı? Deyir, dərdimiz nadanlıq dərdi olubdu, bizi tutubdu pərşanlıq. Deyir, qeyrilər tərəqqi etdilər, amma biz hələ də zilliyyətdə qalmışıq. Deyir, düzdür, hər vilayətdə 5-10 dənə kəsəbə var, 50 min Seyid Axund tələbə var, Mərsiyə xan var. Deyir ki, bunların hamısının fikri xalqı soymaqdır, bu xalqı quru yerdə qoymaqdır. Xalq da safdır deyə onlara inanır. Deyir, bunların hamısı xalqa qurubdular bir oyun. Deyir, bunu da avvam cəmaət anlamır ki, bunlar pis insanlardır. Deyir, bizə qeyrilər baxanda töhmət eləyir avvamlığımıza. Çünki onlar inkişaf edib, tərəqqi edirdi. Deyir, amma tək-tək də olsa insanlar vardır ki, bunları qanırlar. Əksər xalqımız isə qavvamdır. Deyir, biz hədisin mənasını bilmirik, əhl-i şərin fitvasını qalmırıq. Deyir, şəriətdən də bir xəbərsizik biz, elmdən də bir xəbərsizik. Burada dini deyim var. Məhəmməd Peyğəmbər deyibdir, Əl-Kəsib Həbibullah. Kasıb üçün deyibdir ki, Allah halal zəhməti ilə qazananın dostudur və burada elmsiz şəxsi heyvana bənzədir. Daha sonra burada çünki bizdə var idi nadanlıq, bizdə üz verdi çox pərşanlıq. Əsər lirik növdədir. Dedik, xəfif bəhrində yazılıbdır. Gəlin onları bir dəfə qeyd eləyək. Əsər xəfif bəhrində yazılıbdır, lirik növdədir, əxlaqi didaktik. Deməli, bu Əkinçi qəzetində Həsən bəy Zərdabiyə məktub şəklində yazılmışdı. Daha sonra deyirik ki, burada şair xalqa tortələ quranlar dedikdə din xadimlərini nəzərdə tuturdu. Tortələ qururdu insanlara, Seyid Axund Dərviş, Mərsiyə xanı nəzərdə tuturdu. Hamısının sözlərinin yalan olduğunu vurğulayırdı. Deyir ki, bütün millətlər inkişaf etdi, biz amma geridə qalmışıq. Deməli, deyir, hətta insanlar hədisin mənasını bilmir, şəriət adamının fitvasını qanmadığını, şəriətdən də bir xəbər olduğunu burada vurğulayırdı. Daha sonra şair Həzrəti Rəsulullahın hədisini xatırlamışdı. Şair həyatda müşahidə edilən nöqsanları, eyiblərin səbəbini elmsizlikdə görmüşdü. İnsanın bəzəyi elmdir. Elmsiz insanı heyvana bənzətmiş, nadan insan başına çox müsbətlər gəldiyini vurğulamışdı. Şairin fikrincə nadanlıq bir bəladır, dərmanı isə elm olduğunu demişdi. Daha sonra burada maarifçi şair Qafqaz əhlinin digər xalqlardan geridə qalmasının səbəblərini burada vurğulamışdı. Amma satirik məzmun daşımırdı bu əsər, satira mövqeyində yazılmamışdı.